Bölgələrdə Malqara bazarında vəziyyət stabildir. Koronavirus təhlükəsi alışverişi ciddi təsir göstərməyib. Aran bölgəsində ətlik iri heyvanların satışında isə qismən zəifləmə müşahidə olunur. Səbəb olaraq toy şənliklərinin təxirə salınması göstərilir. Ötən həftə ilə müqayisədə heyvan bazarında 10-15% ucuzlaşma var. Xırdabuynuzlu heyvanların satıldığı hissədə fəallıq müşahidə olunsa da, bazarın iri buynuzlu malqara satılan hissəsində isə alıcılıq qabiliyyəti bir o qədər də yüksək deyil. Fermerlər bunu ölkədə şadlıq saraylarının və eləcə də mərasim evlərinin bir ay müddətinə fəaliyyətinin dayandırılması ilə əlaqələndirirlər. Toylar idi, ondan sonra yaz mərasimləri hamısı var idi da. İndi bunların hamısı dayandırılır. Bunlar da başa düşünülür ya. Bu yəni ki müəyyən səbəblərə görə dayanıb. Alıcılıq yoxdur. Toylar dayandırılıb, hamı onu bilir də, istər-istəməz. Ya bu ondan da irəli gəlib. İki bazarlaşıb malda biraz yemə var. Keçən həftə bundan bağçılıq idi. Alırdın 1050-yə, 1060 alırdın 100 kiloluq, indi alırsan 1000 manata. Bazarda koronavirus təhlükəsinə qarşı təhlükəsizlik tədbirləri də görülür. Bazar rəhbərliyi qeyd edir ki, hər həftə satış başlamazdan əvvəl bazar ərazisi dezinfeksiya olunur. Satılan malqara arasında isə hər hansı bir xəstəlik qeydə alınmayıb. Bazarda güclü nəzarət gedir. Bazar açılmamışdan qabaq dezinfeksiya işləri, bu dərman işləri hamısı görülür və bazar dağılandan sonra yenə yerləri hamısı dərmanlanır. Bugünkü günə kimi yəni bu koronavirusla əlaqədar olaraq hələ müşahidə olunmayıb. Yəni baytarlarımız bazarda nəzarət edirlər. Bildirildi ki, ümumilikdə koronavirusun malqara bazarına hər hansı bir mənfi təsiri yoxdur. Bazar əvvəlki həftələrdə olduğu kimi öz fəaliyyətini davam etdirir. Samir Cəbiyev, Heydər Məmmədov, ATV Xəbər, Göyçay.